Türkiyənin əfsanəvi futbol məşqçisi, imperator ləqəbli Fatih Terim də koronavirusa yoluxub. Qalatasaray klubunun baş məşqçisi kimi çalışan Fatih Terim sosial media hesabında bu barədə açıqlama edib. O deyib ki, koronavirus testi müsbət olduğu üçün hazırda xəstəxanada karantindədir. Bundan başqa Qalatasaray futbol klubunda daha 3 nəfər də koronavirusa yolxma faktı aşkarlanıb. Əbər Globalın məlumatına görə, komandanın 2 məşqçisi və 1 oyunçusunda koronavirus yoluxması təsdiqlənib. Onlar Ümid Davala, Hasan Şaş və hələlik adı açıqlanmayan bir futbolçudur. Məlumatda hər üçünün artıq karantinə alındığı deyilir.